Allahdan və onun izzəti cəlalına bu günlərdə etdiyimiz əməlləri və xüsusən də bu məsciddə olan əzadarlığı Allah Taala qəbul eləsin inşallah. Buna xatir də Peyğəmbər və Ali Peyğəmbərə salavat zikr eləyək. Şeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin, bari'il halaiqi ecma'in. Essalatu vesselamu ala eşrefil enbiya'i vel mursalin, Ebil Kasimi Muhammed. Allahumme salli ala Muhammed ve ali Muhammed ve ala وعلى أهل بيته الطيبين الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي السلام عليك يا أبا عبد الله الحسين وعلى الأرواح التي حلت بفنائك عليك مني سلام الله أبدا ما بقيت وبقي الليل والنهار ولا جعله الله آخر العهد مني لزيارتكم السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين الذين بذلوا مهجهم دون الحسين عليه السلام Allah Teala biz insanlara bu bədən üzvlərini əmanət olaraq vermişdir. İnsan bədən üzvlərinə malikdir. Ələ malikdir, ayağa malikdir. Dilə malikdir, qulağa malikdir. Bunlar hamısı Allahın bizə verdiyi bir nemətdir. Biz şükür eləməliyik bu Allahın bu verdiyinə görə. Çünki bəzən o əlil insanlara baxırıq, doğrudan da bəzən ürəyimiz ağrıyır. Məsələn, görürsən ki, adam var, ayağı şikəst yeriyə bilmir. Adam var, əli şikəst, nəsə iş görə bilmir. Adam var, dili tutulub, laldır. Adam var, kardır. Ümumiyyətlə, yəni, o bədən, müəyyən bədən üzvlərindən məhrum olan insanlara biz baxanda şükür eləyirik və bəzən də ürəyimiz ağrıyır. Düzdür, Allahın məsləhətinə şükür. Amma biz ki özümüzə baxırıq və görürük ki, Allaha şükür ki, bədən üzvlərimiz sağ salamat yerində bunların haqqını verməliyik. Bu bədən üzvləri ki, Allah Taala bizə nəsib eləyib, bizə nemət verib, bu dünyada bizim ixtiyarımızdadır. Yəni, biz bu dünyada əlimizə ixtiyarımız çatır ki, bu əlimizlə hansı iş isə görək, hansı iş isə görməyək. İxtiyarımız çatır ki, hansısa sözü deyək, hansısa sözü deməyək. Bizim ixtiyarımızdadır. Allah Taala bu bədən üzvlərini bizim ixtiyarımıza verib. Peyğəmbər və Ali Peyğəmbərə salavat Bəli, Allah Taala bu dünyada bu bədən üzvlərini bizim ixtiyarımıza verir. Amma indi gəlin görək qiyamət günündə bu bədən üzvləri bizim ixtiyarımızda olacaq. Allah Taala deyir ki, xeyr.
bu dünyada mən bunu sənin ixtiyarına vermişəm ki, sən bu üzvlərlə cənnəti qazanasan. Amma qiyamət günü bu bədən üzvləri sənə tabi olmayacaq. Allaha tabi olacaq. Allah nə deyəcəksə o cür eləyəcək. Onda bizim ixtiyarımızdan çıxacaq. Və bədən üzvlərimiz bizim əməllərimizə şəhadət verəcək. Əlimiz şəhadət verəcək, ayağımız şəhadət verəcək, qulağımız, gözümüz şəhadət verəcək ki, o da ya bizim xeyrimizə, ya da bizim ziyanımızə ola bilər. Allah Teala Yasin surəsində belə bir ayə buyurur. Yasin surəsi bildiyimiz kimi artıq dilimizin əzbəri, məclislərimizdə ən çox oxunan surələrdən Yasin surəsi. Amma təəssüf ki, çoxlarımız orada olan o gözəl mənaları, yəni bizə lazım olan, diriyə lazım olan mənaları bilmirik. Hələ elə bilirik ki, elə ölü üçündür. Düzdür, ölüyə onun savabını hədiyə eləyirik. Amma Allah Teala birinci dərəcədə o ayələrin bizim başa düşməyimizi istəyir. Allah istəyir ki, biz başa düşək o ayələri. Ondan sonra savabını hədiyə eləyək ölüyə. Mən bəzən məclislərdə adam olur, məsələn, ya qəbr üstə gedirsən, ya məclisdə oturursan, Yasin oxuyan vaxtı, hələ o vaxtlar rayonda, məsələn, məclisə gedirik, ya qəbr üstə gedirik, Yasin oxunanda görürük ki, insanların əksəriyyəti sən ayəni oxumamış, o artıq onu başlayır oxumağa. Əzbərində bilir bunu. Amma gəl görəsən ki, bunun mənaları nədir? Çoxlarımız təəssüf ki, bunu bilmirik. Gözəl-gözəl mənalar var, ibrətamiz sözlər var orada. Allah Teala buyurur, Yasin surəsinin 65-ci ayəsi, Əl-yəvmə nəxtimu alə əfvahihim və tükəllimuna əydihim və təşhədu ərcülühüm bimə kanu yəksibun. Allah Teala buyurur ki, qiyamət günü biz insanların dillərinə möhür vurarıq, ağızlarına möhür vurarıq. İstəyərsən ki, danışasan, danışa bilməyərsən. Allah deyir ki, onların ağızlarına, dillərinə möhür vurarıq. Bizim üçün onların əlləri danışar. Bizim üçün onların ayaqları şəhadət verəcək. Nəyə şəhadət verəcək? Bimakanu yəksibun. Dünyada nələr eləmişik. Bu dünyada etdiyimiz əməllər əlləndir, ayaqlandır. Amma o dünyada bu əl, ayaq şəhadət verəcək. İndi düzdür bizə qəribə gəlir ki, əl necə danışar? Onunla bizim işimiz yoxdur. Allah istəsə hər şeyi danışdırar. Allah istəsə, bugün bu dünyada dil danışır. Dil də bədən üzvlərindən biridir də. Allah əgər bu dünyada dili danışdıra bilirsə, o dünyada əli də danışdırar, ayağı da danışdırar, gözü də danışdırar. O bizim işimiz deyil. Bizim işimiz odur ki, biz bunu başa düşək ki, bizim əlimiz şəhadət verəcək. Bizim ayağımız şəhadət verəcək. Nəyə şəhadət verəcək? Etdiyimiz əməlləri. Ki bu dünyada biz nə əməllər etmişik? Gözümüz şəhadət verəcək, nəyə baxdın? Qulaq şəhadət verəcək, nəyə qulaq astın? 60 il yaşadın, 50 il yaşadın və yaxud 30 il yaşadın. Nə edin bu üzvlərlə? Axı bunları mən sənə vermişdim ki, sən bunlardan cənnəti qazanasın. Allah üçün iş görəsən. Ona görə biz bu bədən üzvlərinin haqqını verməliyik. Yəni Allah Teala bədən üzvlərini bizə nəyə görə, nə məqsədlə veribsə, o məqsədə istifadə eləməliyik. İmam Sadiq əleyhissalam öz hədisində bütün o bədən üzvlərini gözəl açıqlayır və bizə başa salır ki, sən hər bir üzvlə nə etməlisən. Buyurur ki, Ələ kulli cüz'in min əczəikə zəkatun vacibətun lillahi azzə və cəl. Sənin bədən üzvlərinin hər biri üçün vacibi zəkat vardır. Zəkat yəni onun haqqıdır ki, onun haqqını ödəyəsən. O nə üçün sənə verilibsə, onu o cür istifadə eləyəsən. Buyurur ki, Fəzəkatul ayn, gözün zəkatı.
bil-əbərəti vəl-qadri ən-iş-şəhəvat. Şəhvətdən gözünü gələ çəkəsən, gözün haqqı odur ki, sən gözün haqqını o vaxt əda eləyərsən ki, sən o gözlə harama baxmayasan. Sən o gözlə Allah nəyə icazə veribsə, ona baxasan. Düzdür, bugün göz bizim ixtiyarımızdadır, hər hansı bir şeyə istəsək, baxa bilərik. Kimsə bizə deyər ki, məsələn, filan şeyə baxma deyirik, sənə nə var, mən baxıram. Bunu biz, bu dünyada bizim ixtiyarımız çatır buna. Amma o dünyada, qiyamət günü o cür olmayacaq. Allah da o əməllərə görə bizi cəzalandıracaq. Gözün haqqı odur ki, sən onu haram şeylərdən çəkəsən. Bu gözün haqqıdır. Və sonra buyurur ki, imam, və zəkatul uzun istimaül ilmi vəl hikməti vəl Qur'an və fəvaidid dini minəl mavidə vəl nəsihə və ma fihi nicatukə. Buyurur ki, qulağın haqqı nədir? Elə qulağa, Allah Taala qulağı bizə verib ki, nə gəldi qulağa asaq, haram musiqiyə qulağa asaq, qeybətə qulağa asaq, yalana qulağa asaq, söhüşə qulağa asaq. Xeyr, Allah Taala qulağı ona görə bizə verməyib. Düzdür, bəzən öz iradəmiz olmadan haram bir söz, haram bir musiqi və yaxud qeybət eşidirik, amma dərhal qulağımızı oradan çəkməliyik. Bir var qulaq asmaq, bir də var eşitmək. Eşitmək mənim ixtiyarımda deyil. Mən yolla keçirəmsə, kimsə orada danışırsa və yaxud kimsə orada üzr istəyirəm, söhüş söyürsə, istər istəməz gəlir, mənim qulağıma çatır. Amma qulaq asmaq başqa şeydir. Artıq sən öz iradənlə oturmuşsan həmin məclisdə, kiminsə qeybəti olunur, sən ona qulaq asırsan. Və oradan da durub çıxmırsan. Budur Allahın istəmədiyi. Allah Taala deyir ki, xeyr, qulağı mən sənə ona görə verməmişəm, qulağı mən sənə ona görə vermişəm ki, sən onu ilə elm eşidəsən, sən onu ilə hikmətli sözlər eşidəsən, sən onu ilə Qur'an eşidəsən və ümumiyyətlə sənin nicat tapmağın üçün nələr lazımdırsa, onları eşidəsən. Allah Taala qulağı ona görə verib bizə. Ki biz özümüzü cəhənnəm odundan qurtara bilək bu işləri görməklə. Moizə eşidək gərək biz bu qulağına. Haqq söz eşidək. Buna görə Allah Taala qulağı verir bizə. Və bunun haqqı tələb olunacaq qiyamət günü. Bunun haqqı tələb olunacaq. Baxırsan, görürsən ki, bir idarədə və yaxud bir müəssisədə sənə bir şey təhkim olunursa, hər hansı bir şey fərq eləməz. Bir şey təhkim olunur, məsələn, idarə var, məsələn, görürsən ki, kompüter təhkim edirlər sənə, maşın təhkim edirlər sənə, əskərlikdə silah təhkim edirlər sənə, cavabdeh şəxs kimdir? Sənə təhkim olunursa sənsən. Sən məsuliyyət daşıyırsan buna görə. Əgər bu maşının başına bir iş gəlsə, sən cavabdehsən. Əgər bu kompüter sənə təhkim olunubsa, onun başına bir iş gəlsə, ona bir xarab olsa, sən cavabdeh, cavabdeh, tik daşıyırsan buna görə. Və bədən üzvləri də o cürdür. Allah Taala bunları bizə təhkim eləyib və bizim ixtiyarımıza buraxıb, biz cavabdehlik daşıyırıq, biz məsuliyyət daşıyırıq. İnsan gərək məsul ola, insan gərək özünü həmişə məsul bilə ki, bir gün soruşulacaq, bir gün deyiləcək ki, ey insan, sən neynədin bu qulağına? Ona görə Allah Taala bizi bu şeylərə sövq eləyir ki, biz hər bir üzvü haqqı nədəsə biz onu gərək əda eləyək. Sonra buyurur ki, imam, və zəkatül lisan, dilin zəkatı. Allah Taala insana bir parça ət verib, bu dil. Bəzən görürsən ki, səni cəhənnəmə aparır, bəzən görürsən cənnətə aparır. Yəni bu dillə sən cəhənnəmə də düşə bilərsən, cənnətə də düşə bilərsən. Dilin ucubatından. Dilin zəkatı var, dilin haqqı var, gərək biz onu əda eləyək. Hələ nə gəldi, danışa bilmərik. Allah da, İmam Sadiq əleyhissalam buyurur ki, dilin haqqı odur ki, ən-nusxu lil-müslimin, müsəlmanlara nəsihət eləyəsən.
وَتَيَقْبُزُ لِلْغَافِلِينَ Qəflətdə olanları oyadasan bu dillə, qəflətdən oyadasan. وَكَثْرَتِ التَّسْبِيحِ Çoxlu təsbih eləyəsən, çoxlu zikr eləyəsən bu dillə. وَالذِّكْرِ وَغَيْرَهَا Və ümumiyyətlə, digər Allahın bizə buyurduğu o işlər ki var, dillə icra olunur, onları sən yerinə yetirəsən. Dil ona görə verilməyib ki, sən təhqir eləyəsən kimisə müsəlmanı və yaxud mömini. Dil ona görə verilməyib, sən mömini təhqir eləyəsən, müsəlmanı təhqir eləyəsən, kiminsə bu dillə kiminsə haqqına girəsən, kiminsə qeybətini eləyəsən. Dil bu şeylərə görə verilir. İnsanlara sən nəsihət eləyəsən əgər bacarırsansa, movizə eləyəsən əgər bacarırsansa, onları bacarmırsansa zikr eləyəsən, ibadət eləyəsən bu dillə. Dil buna görə verilib insana. Bəli, Allah da İmam Sadiq əleyhissalam sonra buyurur ki, "Və zəkatul yəd" əlin zəkatı. Bir nemətdir Allah Taala insana verib. İnsan bütün işlərini bu əlinin icra edir. İndi bunun haqqı da var axı, Allah yolunda gərək bunun haqqını əda edəsən. Buyurur ki, "Zəkatul yəd əl-bədl" vermək, yəni ehsan vermək. "Vəl-əta vəs-səxa" səxavətli olmaq, səxavət eləmək bu əllə. "Bima ən'əmə Allahu əleykə" Allah Taala sənə verdiyi nemətlərdən sən də gərək Allah yolunda verəsən, xərcləyəsən. Bu əlin vəzifəsidir də, əlin vəzifəsidir. Götürəsən gərək öz malından, Allahın sənə verdiyindən, verəsən Allah yolunda, verəsən dinin inkişafı üçün, verəsən dini dəyərlərin qorunması üçün. Allah Taala bu əli ona görə verir. وَتَحْرِيكِهَا بِكِتَابَةِ الْعِلْمِ Əgər bacarırsansa, elm faydalı şeylər yazasan bu əllə. İnsanlara xeyirli olan şeyləri, insanların ahirətinə xeyir olan şeyləri yazasan bu əllə. Əl ona görə verilməyib ki, elə nə gəldi sən yazasan insanları cəhənnəmə sürükləyən istər kitablar, istər məqalələr, istər digər o boş mənasız şeylər ki, yazırlar və cəmiyyətə oxutdururlar. Əl ona görə verilməyib ki, sən insanlara əziyyət verəsən bu əllə. Əl ona görə verilməyib ki, sən mömini döyəsən, vurasan bu əllə. Tutasan, həbs eləyəsən bu əllə. Əl ona görə verilməyib ki, insana. Nə olar bugün sən əl və ixtiyar, əl sənin ixtiyarındadır. Elə gərək sən insanlara əziyyət eləyəsən, əgər əl sənin ixtiyarındadırsa, elə çalış insanlara yaxşılıq elə də. Niyə əziyyəti sevirsən? Axı kimsə sənə əziyyət eləyəndə sən onu xoşlamırsan, kimsə gəlib səni döyüsə sən onu xoşlamazsan, kimsə tutub səni həbsə salsa o əlindən sən onu xoşlamazsan. Zalim bu cürdür də, zalim özü zülm eləməyi xoşlayır. Amma gəl ki ona zülm eləyəsən, onu xoşlamaz. Zülüm heç kimin xoşuna gəlmir, hətta zalimin də belə. Amma özü zülm eləyəndə bəli, onun xoşuna gəlir. Çünki artıq bu Allah yolunu azıb. Əl ona görə verilmir ki, sən zalıma kömək eləyəsən bu əllə. İmam Əli əleyhissalam, Nauf əl-Bəqqali bir səhabəsi vardı bu adı, Nauf əl-Bəqqali. Ona bir nəsihət verir. Hədis uzun hədisdir, amma bir qismini mən qeyd edəcəm. Əli əleyhissalam buyurur ki, Ya Nauf, insərrəka ən təkunə məi yəvməl qiyamə, fələ təkun lizzaliminə muayinə. Ey Nauf, əgər istəyirsənsə qiyamət günündə mənimlə birlikdə olasan, zalimlara kömək eləmə. Zalimlara kömək eləsən, zalimlarla bir yerdə olarsın. Və imam buyurur ki, sonra Ya Nauf, mən əhəbbəna kana ma'ana yəvməl qiyamə. Kim ki bizi sevər,
əhl-i beyti sevər, qiyamət günü bizimlə olar. Kim ki Hüseyni sevər, Hüseynə kömək eləyər, qiyamət günü Hüseynlə olar. Kim ki Yezidi sevər və onun yolunu gedər, onun köməkçilərindən olar, onun yolunu davam eləyər, qiyamət günü elə onunla olar. İmam buyurur ki, İmam Əleyhisselam davamında buyurur ki, وَلَوْ أَنَّ رَجُلًا أَحَبَّ حَجَرًا لَحَشَرَهُ اللّٰهُ مَعَهُ Buyurur ki, hətta insan belə bir daşı sevsə, Allah Teala onu o daşla məşğul eləyər qiyamət günü. İmamın bu sözündə məna nədir? İnsan daşı sevməz ki. İmamın bu sözündə məna odur ki, yəni sən hər kimi sevsən, Allah səni o ilə məşğul eləyəcək. Bu dünyada kiminləsənsə, qiyamət günü onunla olacaqsan. Gözləmə ki, sən bu dünyada zalimlansan qiyamət günü gedib əhl-i beytin rəhmətinə, Allahın rəhmətinə sığına bilərsən. Düzdür qiyamət günü, hətta şeytan da belə tamah salar Allahın rəhmətinə, o qədər Allah rəhimli olar. Amma nə fayda? Allah deyir ki, sən bu dünyada necə idinsə, o dünyada özür olacaqsan. Zalim idin, get zalimin yanında dur. Zalim hara gedəcəksə, sən də gedəcəksən onu dalınca. Cəhənnəmə girərsən də girərsən cəhənnəmə oyunu. Bu əllə zalimə kömək eləsən, orada da zalimin yanında olarsan. Ya. Allah da bu əli verməyib ki, biz gedib zülmün yayılmasına, fəsadın yayılmasına kömək eləyək. Dayaq olaq ona. Xeyr, Allah da bu əli verib ki, biz dini dirçəldək bu əllə. Biz əhl-i beytə dayaq olaq bu əllə, dinə dayaq olaq, dinin dəyərlərini qoruyaq bu əllə. Əgər bu cür olsa, bəli, bu əlin haqqını ödəmiş oluruq. Yox, əgər bu cür olmasa, xeyr. Allah Teala bu əli danışdıracaq və bu əl şəhadət verəcək, deyəcək ki, bax, mənimlə zalimə kömək elədi. Mənimlə mömini döydü, mənimlə mömini vurdu, mənimlə mömini nahaq yerə kimisə əziyyət elədi. Zülmə məruz qoydu, həbsə saldı. Şəhadət verəcək əl. Və imam davamında buyurur ki, Və zəkatı ricil, ayağın zəkatı. Ayağın zəkatı. Buyurur ki, Əs-səi fi xuquqillah. Allah haqqını əda eləməkdə səy eləyəsən gərək bu ayağının. Addımını ora atasan ki, orada Allah haqqı əda olunur. Əs-səy lihuquqillah və islahən nas və insanları islah eləmək üçün harasa gedəsən, addım atasan, bu yolda addım atasan bu ayağının. Və silətil ərxan qohum əqrabanı siləy rəhm eləyəsən, axtarasan, ziyarətlərinə gedəsən. Hədisdə var ki, qohum əqrabanı ziyarət eləmək ömrü uzadır. Uzadır. Və cihad, əgər məsləhətdirsə bu ayağına cihada gedəsən. Haq tərəfdə vuruşasan, yox ki, zalim tərəfdə vuruşasan. وَمَا فِيهِ سَلَاحُ قَلْبِكَ وَسَلَامَةِ دِينِكَ Və hər hansı bir iş ki, sənin dini və salamatçılıq gətirər, sənin dinini dirçəldər, dini dəyərlər qorunar o yerdə, sən ora gərək addım atasan bu ayaqla, ora gərək addım atasan. Yox ki, insanlara zülm etmək yolunda addım atasan, dini, dəyərləri tapdalamaq yolunda addım atasan, dinin aradan getməsi üçün sən səy göstərəsən bu ayağına. İndi baxaq, diqqət eləyək İmam Hüseyn əleyhissalama və onun səhabələrinə. Görün, necə gözəl o bədən üzvlərinin haqqını bunlar əda elədilər. Görün, necə gözəl atdıqları addım belə Allah üçün idi. Təsəvvür eləyin, Məkkədən Kərbəlaya bunlar gəliblər. O ayağın haqqını gör, necə ödəyiblər bunlar?
imamla bir yerdə olublar, imamla vuruşublar. O əllərin, o qolların, ümumiyyətlə o bədəni Allah yolunda, imam yolunda fəda elədilər. Görün, necə o bədənin haqqını ödədilər bunlar. Onsuz da bu bədən bir gün ruh bundan çıxacaq və olacaq nəcis. Qoyacaqlar torpağın altına, çürüyəcək, qarışacaq torpağa. Yaxşı, nə gözəl olar ki, elə bu bədən Allah yolunda doğrana İmam Hüseyn Əleyhisselamın səhabələri kimi, İmam Hüseyn Əleyhisselam kimi. Gözəl olmaz ki, bu cür ola. Allah Teala axı bizdən bunu istəyir. Allah Teala bizi bu cür görmək istəyir ki, biz bədən üzvlərimizi bu cür fəda eləyək Allah yolunda. İmam Hüseyn Əleyhisselam ən gözəl şəkildə bədəninin doğranmasına razı oldu, amma dinini əldən vermədi. Dedi, əgər bu din Məhəmmədin dini İn kana din Muhammedin la yestaqim illa bi qatli fe ya suyuf khuduni. Əgər cəddim peyğəmbərin dini mənim doğranmağımla yaşayacaqsa, ey qılıncılar, doğruyum məni. Təbii ki, o demək deyil ki, insan məsələn necə gəldi öz bədəninə əziyyət elətdirə. Xeyr, o cür deyil. Bu o cürdür ki, əgər din, dinə fayda verə bilirsənsə bu yolda, bəli, onda bədəni bir fəda verir. Din yolunda, Allah yolunda din dirçəlsin deyə sən bu cür eləməlisən. Amma belə də nahaq yerə bədənə əziyyət eləmək bəyənilmir. Olmaz bədənə əziyyət eləmək. Amma Allah yolunda olacaqsa bəli olsun. Din yaşayacaqsa bəli yaşasın. Ona görə də Allahın və onun izzət-i cəlalına bizi bu bədən üzvlərimizin, bu Allahın bizə olan əmanətinin Allah yolunda haqqı nədirsə, onu əda eləməyə bizi müvəffəq eləsin inşallah. Allahın ürəyi onun böyüklüyünə bizi həqiqi möminlərdən, bizi həqiqi İmam Hüseyn əleyhissalam tərəfdarlarından, bizi onun davamçılarından qərar versin inşallah. Bu yolda öz bədən üzvlərini, öz bədənlərini, öz canlarını zindanlara atan qardaşlarımız var. Onların da tezliklə azad olunması üçün dua eləyək. Tezliklə oradan azad olsunlar inşallah. Onların ailələri, övladları Allah öz pənahında saxlasın inşallah. Bu haqda da Peyğəmbər və Ali Peyğəmbərə salavat çəkir. Allahümme.